Salam, hər vaxtınız xeyir olsun mənim balaca dostlarım. Hər birinizi ekran başında xoş gördüm. Evdən məktəbə nəşrləri ilə məktəbə hazırlıq dərslərimizi davam etdiririk. Hazırda ekranda gördüyünüz vəsait üzərində məktəb hazırlıq dərslərimizi davam etdirəcəyik, dostlar. Məsaiti hazır Bakı və Sumqayıtdan məktəbli və kitab satış mağazalarından əldə edə bilərsiniz. Bölgələrə poçt vasitəsilə göndəririk. Çoxsaylı sifarişləriniz üçün və bölgələrdən sifarişləriniz üçün 077 498 0221 nömrəsinə WhatsApp-dan yazaraq sifarişlərinizi verə bilərsiniz. Eyni zamanda vebsaytımızın illik təlimatifik planı da var ki, valideynlər və müəllimlər bu vəsaiti, bu planı əldə edərək vəsaitin tədrisini necə həyata keçirəcəklərini, uğruadlarına necə bunu öyrədəcəklərini əhatəli şəkildə öyrənə bilərlər. Eyni zamanda mövzulara qoyulan standartlar, mövzuları neçə saata bölərək keçmək olar, hansı səhifələri, hansı saatda keçmək lazımdır və s. rəkim məlumatları bu plan vasitəsilə əldə edə bilərlər. Plan satışda yoxdur, dəyərli dostlar. Sifariş üçün bizə yaza bilərsiniz. Deməli, məktəbə hazırlıq vəsaitimiz riyazət və məntiqə əhatə edir. Həm məktəbə hazırlıq qrupları, bağçalar, tədris mərkəzləri, həm də 1-ci siniflər üçün nəzərdə tutulmuş vəsaitdir. Bu dəfə biz vəsaitimizin 45, 46 və 47-ci səhifələrində yer alan 3 ədəd, 3 ədədi ilə bağlı tapşırıqları yerinə yetirəcəyik. Qeyd edim ki, bu mövzuya biz proqramda 2 saat vaxt ayırmışıq və 2 saat ərzində biz 3 rəqəmini öyrənmiş olacağıq dəyərli dostlar. Keçən dərs ilk saatımızı ikiləşdirmişdik, 3 rəqəminin yazılışını öyrənmişdik. Keçərək ikinci e, saatımıza biz ikinci saatımızda 45-ci səhifədən başlayaraq tapşırıqları yerinə yetirməyə davam edəcək. Deməli, birinci tapşırıqda deyilir: "Sayın və uyğun rəqəmi dairəyə alın." Gördüyünüz kimi şarların içərisində əşyalar, şəkillər təsvir olunur və şarların iplərinin üzərində rəqəmlər yazılıbdır. Biz şarların içərisini sayaraq şarın ipindəki olan rəqəmi həmin şarın içindəki olan əşyanın sayına uyğun şəkildə ədədlərdən birini dairəyə alacağıq. Burada 1 2 3, 3 maşa var. Deməli burada ipin üzərindən 3 rəqəmini dairəyə alacağıq, dəyərli dostlar. Mən sizə nümunə olaraq göstərim indi. Deməli belə dostlar, maşa 3 ədəddir. Maşanın şarının ipindəki 3 rəqəmini dairəyə alırıq. Keçirik. Helikopter, vertolyot da deyə bilərsiniz. 1 2, 2 dənə helikopter var, 2 rəqəmini dairəyə alırıq. 1 dənə kubok var, 1 rəqəmini dairəyə alırıq. 3 dənə kitab var, 3 rəqəmini dairəyə alırıq. 2 ayı var, 2 rəqəmini dairəyə alırıq. Burada gördüyünüz kimi şar boşdur. Deməli 0 rəqəmini, 0 0-ı dairəyə alırıq. 3 dənə çeləyimiz var, üç rəqəmli dairə alırıq və bu qayda ilə tapşırığı yerinə yetirmiş, ikunlaştırmış sayılırıq. İkinci tapşırığa keçirik, dostlar. Misalları həll edin və uyğun cavabları dairəyə alın. Şifahi toplomadı. Biz toplama və çıxma ilə tanış oğmamışıq hələ, dəyərli dostlar. Bu sadəcə şifahi artırmaq və əzalmaq sözlərindən istifadə edərək həll edəcəyimiz tapşırıqlardır. 2 almamız var et üzərinə 1 gəldik. Toplam neçə alma edir? 1 2 üç 3 alma edir. 3-ü dairəyə alırıq. 2 kitabın üzərinə 0 kitabı gəlirik. Yəni 2-nin üzərinə heç nə gəlmirik. Cavab elə 2-yə bərabərdir. 0-ın üzərinə 1 quş gəlirik. Nəticə 1-ə bərabər olacaq. 1 top + 1 top edəcək 2 i̇ki top. 2-ni dairəyə alırıq. 1 kirpi + 1 kirpi yenə edəcək 2 iki kirpi. 2-ni dairəyə alırıq iki tülkü bir tülkü üzərinə bir tülkü gələndə edir 3. 3 tülkiyə bərabərdir. Bir kəpənək + 1 kəpənək edir 2 kəpənək. 2 təyər + 1 təyər 2 təyərlə 1 təyərin cəmi 3-ə bərabər olur. 0 + 2 yarpaq nəticə 2 yarpağa bərabərdir dostlar. Keçirik növbəti səhifəmizə, 46-cı səhifəmizə. 46-cı səhifəmizdə biz ədəd evi ilə tanış oluruq, dostlar. Bu səhifədəki tapşırıqlar tamamilə şifahi şəkildə həyata keçiriləcək, həll ediləcək tapşırıqlardır. Az əvvəl dediyim kimi toplama və çıxma ilə hələ tanış olmadığımız üçün bu tip tapşırıqları şifahi şəkildə yerinə yetiririk. Ədəd evində sizə asan şəkildə belə başa salım izah edim. Ədəd evində Komşu eyvanların cəmini toplayanda damdakı ədəd alınmalıdır. Yəni 1 + 2 barmağınızda 1 + 2 deyə atsanız 3 parmağa bərabər olacaq. 3-ə bərabərdir. 2 karandaş götürüb yanına bir karandaş qoysaz görəcəksiz ki 3 karandaşımız var. 3 karandaşla 0 karandaşı toplayanda 3-ə bərabərdir. 0-ın üzərinə 3 üç gələndə 3-ə bərabərdir. Gördüyünüz kimi, burada da həmin misalları vermişik. Qonşu əyvanları toplayanda damdakı ədəd alınır. Keçirik. Tapşırığın 2-ci mərhələsində almanın çərçivəsində 1 nöqtə var, 1 tumu var və digərində 2 tumu var. Toplayanda həmin almanın 3 tumu olacaq. Digər almanın yerinə içini 3 dəfə çəkirik. 2 dənə tum var, 1 dənə tum var. İkinin üzərinə bir gələndə 3 eləyəcək. 3 dənəsini bura çəkirik. 0 + 3, 3 dənə xalımız var, 3 dənə tumumuz var. Yenə 3-ə bərabər olacaq. 3-ün üzərinə 0 gələndə yenə 3-ə bərabərdir. Əziz valideynlər, bu tapşırıqlar təkrar-təkrar verildiyinə baxmayaraq, övladınızda deməli məşq edərək daha sürətli ə düşünməsinə daha sürətli şifahi hesablamasına kömək edəcək tapşırıqlardır. Keçirik 7-ci tapşırığa. Yenə toplama tipində tapşırıqlardır. Yuxarıdakı ədədləri görürsünüz. Yuxarıdakı ədədlər cəmi göstərir, yəni toplamanın nəticəsini göstərir. Bir ağac var, 1-i yazırıq, aşağıya da 1 yazırıq. 1 2, 2 ağacı var, 2-ni yazırıq. Aşağıya da 2 yazırıq. Birin üzərinə 2 gəlməlik. Bir ağacımızın üzərinə 2 ağac gələndə 1 2 3 ağac gedir. 3 diyə qeyd edirik. Bir oyuncaq var. Digər tərəfdə də bir oyuncaq var. Yenə 1 + 1. Bir oyuncağın üstünə bir oyuncaq gələndə 2 oyuncağa bərabərdir. Yazırıq 2. Keçdik. Yuxarıda 2 alınıb. Robotların sayı 2-dir. Buradakı robotların sayı 0-a bərabərdir. Şifai şəkildə 2 + 0 2 edəcək, dostlar. Keçək aşağıya. 3 oyun pultu idarə edən, uzaqdan idarə edən pult 3 ədəddir. Digərində 0-dır. 3 + 0 3-ün üzərinə heç nə gələndə 3-ə bərabər eləyir. Yəni 3 olduğu kimi qalır. 0 yazırıq 0. 1 dənə Maşın var, yazırıq 1. 0 + 1, dostlar, bərabər edəcək 1-ə. 2-ci gəlinciyimiz var, yazırıq 2. Aşağıdakı xaniyaya da yazırıq 2. 1 dənə gəlinciyimiz var. 1 aşağıya da yazırıq 1. 2-nin üzərinə 1 gələndə 2-yə bərabərdir, dostlar. Keçirik növbəti tapşırığımıza. 5-ci tapşırıqda ardıcıllığı həyata keçirəcəyik. 3 rəqəmlərinin hamısını mavi, 2 rəqəmlərinin hamısını yaşıl bir rəqəmlərini 0, 0 rəqəmlərini, bir rəqəmlərini qırmızı, 0 sıfır rəqəmlərini, 0-ı isə sarı ilə rəngləyəcək dostlar. Deməli, mən indi e, rəngli karandaşlara götürmədiyim üçün birbaşa göstərərək sizə bunu rəngləyə bilməyəcəm. Deməli, belə edəcək. Sarı, e, mavi, yaşıl, qırmızı, sarı. Mavi, yaşıl, qırmızı, sarı ardıcıllığı bu şəkildə rəqəmləri də yazaraq davam edirik. 0-dan sonra gördünüz ki, 3 gəlir. 3, 2, 1, 0. Geriye saymağı bizə öyrədir və bütün üçləri mavi rəngdə, bütün ikiləri yaşıl rəngdə, bütün birləri qırmızı rəngdə, bütün sıfırları isə sarı rəngdə, rəngdə rəngləyirik. Mövzumuzun sonuncu tapşırığına keçidarıq, dostlar. 47-ci səhifənin sonuncu tapşırığı. Sayın və yazın deyir. Olduqca asandır. Difçəkdəki gülləri sayaq. 1 2 3. 3 deyə yazıram bura. 1 2. 2 deyə yazıram bura. 1 yazıram 1. Bu difçək boşdur. Yazıram 0. Səbətin içindəki almaları sayırıq. 1 dənə alma var. Yazırıq 1. 1 2. 2 alma var. Yazırıq 2. 1 2 3. 3 alma var. Yazırıq 3. Sonucu səbət yenə boşdur. Boş olduğu üçün 0-la işarə edirik. Beləliklə biz 3 rəqəminə aid olan mövzumuzun 2-ci saatını da yekunlaşdırmış olduq. 3 ədədini biz 43-cü səhifədən başlayaraq 47-ci səhifədə daxil olmaqla bütün tapşırıqları yazaraq eyni zamanda 3 rəqəmini də yazaraq öyrəndik, dostlar. Növbəti saatımızda biz sizinlə 4 rəqəmi ilə tanış olacağıq. 4 rəqəminin yazılışını öyrənəcək və 4-lə bağlı olan 4 rəqəmini bizim üçün möhkəmləndirəcək tapşırıqları işləyərək öyrənəcək. Əvəla və başda da dediyim kimi, bizim dərslərdə iştirak etmək istəyənlər üçün vəsaiti əldə etməyin mütləq olduğunu sizin üçün xatırladım. Bakı və Sumqayıtdan məktəbli mağazalarından və kitab satış məntəqələrindən, kitab evlərindən vəsaitimizi əldə edə bilərsiniz. Vəsait Riyaziyyat və Məntiq vəsaitı olmaqla iki fəni özündə cəmləşdirir. 160 səhifəlik, nəfis dizayn və tərtibatlı, çətinləşdirilmiş mövzu izahları, eyni zamanda həm kitab, həm iş dəftəri kimi istifadə edə biləcəyiniz bir vəsait. Dolğun tapşırıqlar, çoxlu test tapşırıqları, eyni zamanda Məntiq və daş və diqqət gücləndirici çalışmalarla 1-ci sinifə mükəmməl şəkildə hazırlaşa biləcəyiniz mükəmməl bir vəsaiti sizin üçün təqdim edirik, dostlar. Bildiyiniz kimi, vəsaitin müəllifi mənəm, yəni Sevinc Məlikovamızı və bu vəsaitimizin ana dili və ətraf aləmi ilə tanışlıq ə 111 tapşırıq kitabları da, riyaziyyatdan 111 tapşırıq kitabları da yaxın müddətdə satışa veriləcəkdir. Vəsaitlərimizi əldə edərək eyni zamanda kanalımıza abunə olub bildirişlər düyməsini də açıq saxlayaraq bizimlə bir yerdə. Həm məktəb hazırlıq proqramlarını, həm də ibtidai sinif səviyyələrini, pillələrini əhatə edən 1-ci, 2-ci, 3-cü və 4-cü siniflərin Azərbaycan dili və riyaziyyat fənlərinin inzalahlı dərslərini izləyib bizimlə birlikdə öyrənə bilərsiniz dostlar. Bu günlük bu qədər. Təklif xahiş və raddlarınızı yazmağı unutmayın. Bəyəndinizsə bəyənin və sosial şəbəkə hesablarınıza da paylaşın dostlar. Bu günlük bu qədər. Özünüzə mürəyyət olun. Hələlik